Mənim mənim kim? Maşını və ayaqını evinə gəlir. Onu mən maşını yığacağam. Maşını yığasın sözünə. Maşını yığasın. Maşını çəkin. Sür maşını. Sür maşını. Ya lan sən eləyərək. Buraya verməli mən maşını kimdir ki? Ha, kim? Yapıla bilmirəm bu saatda. Beşəsən. Otur maşını suya. Kafesini körsədim. Otur maşını suya. Otur maşını. Otur maşını suya. Maşın yaşıyor.